Müharibə dövründə heç olmasa qarın təmizlənməsi, şəxsi heyətin mövqelərə çatdırılması üçün biz dəfələrlə lazımi texnikaların təqdim olunmasını istəmişik, lakin heç nə edilməyib. Publicaz Axarazistan adla xəbər verir ki, bunu Ermənistan silahlı qüvvələrinin baş general rəisinin keçmiş 1-ci müavini general leytinan Tiram Xaçatryan Irvan Today saytına müsahibəsində deyib. Onun sözlərinə görə Erməni hökumət tərəfindən orduya heç bir dəstək göstərilməyib. Vəd etdikləri ən primitiv şeyləri vermədilər. Cəbhədə komandan olaraq mən şəxsən fərarilərin dayandırılması üçün xüsusi dəstəklərin yerləşdirilməsini xahiş etmişdim. Hətta bunu belə etmədilər. O paşinyanın savaş zamanı Qarabağda raketlərin buraxılışını Rusiya ilə razılaşdırmaq prosedurunə laqeyd yanaşdığını bildirirəm. İstənilən nəv raketin buraxılışına izni yalnız ali başqomandan verə bilər, lakin müəyyən hallarda Rusiya ilə razılaşmaya ehtiyac olub. Raketin buraxılması üçün hədəf qoyulmuşdu və ruslarla fəaliyyətin razılaşdırılmasında problem yaranmışdı. O dedi ki, ruslar kimdir? Mən burada hər şeyi müəyyən edirəm.